Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının sədri Məryəm Məcidova Azərbaycan ordusunun şanlı zəfərini, Gəncədə erməni hərbi təxribatları nəticəsində həlak olan mülki vətəndaşların ruhuna hörmət əlaməti olaraq dağıdılan əraziləri ziyarət etməklə qeyd edib. Ziyarətin əsas məqsədlərindən biri də mənfur düşmənin xalqımıza qarşı törətdikləri vəhşilikləri unutdurmamaq və dinc əhaliyə qarşı erməni vandallarının həyata keçirdikləri terror aktlarını gənclərə, eləcə də gələcək nəsillərə aşılamaqdır. Bugün elde olan qələbədə gənclərin həm ön, həm də arxa cəbhədə böyük hünər göstərdiklərini qeyd edən Məryəm Məcidova Azərbaycanın daha da çiçəklənməsi və güclənməsi naminə gənclərimizin daima dövlətin yanında olacağını, bundan sonra da bu istiqamətdə öz güclərini səfərbər edəcəklərini ifadə edib. İlk öncə bütün xalqımızı qələbə ilə bağlı təbrik edirəm. Əsasən də Azərbaycan gəncliyini. Çünki biz ölkəmizin həm ki bugünü, həm də sabahıyıq və Azərbaycan gəncliyinin birbaşa borcudur ki, keçmişi heç vaxt unutmasın, tarixini həmişə yadda saxlasın, düşmənini tanısın və bundan sonra da sosial mediada, istər arxa cəbhədə, istər ön cəbhədə də, yəni müharibə şəraitində olanda da, olmayanda da biz sosial mediada çox fəal olmalıyıq. Bu həqiqətləri dünyaya çatdırmalıyıq. Hamı vətənpərvər olmalıdır və vətənpərvərlik yalnız bayraqla bitmir, vətənpərvərlik eyni zamanda həqiqətləri çatdırmaqla bitir, susmamaqla bitir və biz çox istəyərdik ki, Azərbaycan gəncliyi müharibədən sonra da daim fəal olsun, sevsin bayrağını, ölkəsini, əsas dövlətçiliyini